Hakim start fitini səsləndirir, saatına baxdı və artıq start fitini səsləndirib, traktor İstiqlal timini qəbul edir 15-ci turda. Topla hələ ki İstiqlal timidir. Geriyə qatçı ilə oynadı. Qəmbəri paralel ötürməsini verir, son anda müdaxilə gəlir müdafiəçidən. Cərmə meydançasından çıxarılmağa çalışır. Təkrara baxırıq Rafael. Muhibi sol cinahdan sürətli irəliləsi təhlükəli alınacaq. Məhəmməd Muhibi yerdə qalır, etirazlar bildirilir və hakim heç bir qərar qəbul etmir penaltı ilə bağlı. Dən zərbə yerinə yetirilir, rötürülmə verildi, içəri baxdı, asmasını verdi, başla zərbə və Muhibi canfəşanlıq etsə də. Qapı önünə ötürmə, müdaxilə gəldi, uzaqdan bir zərbə tam üstdən keçir, istənilən kimi alınmır. Topu saxlaya bilmədi, Qəmbəri topu götürdü, Qəmbəri zərbəsi istənilən kimi alınmadı. Rahatlıqla götürür qapçı bunu, zərbə o deyildi. Qəmbəri topu qəbul etdi, sol cinahda Reza Əsədi, Əsədi təkrar qaytardı Qəmbərinin zərbəsi və gol! Deyirdi ki, hakim ofsayd qeydə alır, etirazlar bildirilir hakimə. Hakim isə yan xətt hakiminə yaxınlaşır. Və qərarı nə olacaq? Bəli, hakim mərkəzi göstərir xeyrimizə. Qərarı qəbul edir və traktor 1-0 önə çıxır. İstiqlal oyunçuları etirazını bildirirlər. Qərara etiraz edirlər. Əsədinin ötürməsi bu rakustan dəqiq heç nə bilinmir. Dəqiq heç nə demək olmaz. Ofsayd idi yoxsa yox, amma xeyrimizədir. Topu özündə saxlayır. Cərmə meydançasına girdi, ötürməsini verdi, başla alınmadı. Zərbə Qustavodan. Qapçı etibarlı oynadı. Qustavo topa sahib çıxır. Geriyə ötür. Sağ cinahla gözəl bir ötürmə gəldi. Mehdi Purdan Kevin Yanga sürətlə irəliləyir. Kevin Yanganın zərbəsi və Əxbəri, Məhəmməd Rəca Əxbəri qurtarışla yadda qalır. Hakim yerdə qalıb, yəni hət hakimi. Tibbi müdaxilə gərəkdir. Burada təkrara da baxacaq. Kevin Qanga sürətlə irəliləmişdi. Hüseyin Bolt kimi az qala sürət yığırdı. Əxbəriyə də tibbi müdaxilə olunur. Təkrardan da görürük. Oyunçu ilə toqquşur, yəni hət hakimi. Ricardo Alves 3-2-yə qarşıladı. Qəmbəri ötürmə, Qəmbərinin zərbəsi və gol! Qəmbəri dubul və yadda qalır və komandamızın ikinci qolunu vurmağı bacarır Qəmbəri. Ricardo ötürməsini verdi, xəsisliyi etmədi sağ ayaqdan. Sol ayaq atdı və rahatlıqla topu qapıya göndərməyi bacarır Qəmbəri. Qəbul etdi, sol ayağına keçər keçməz zərbəsini indirdi. Burak ustan da izləyirik. Heç bir oyundan kənar vəziyyət yoxdur, təmiz qoldu və 2-0 öndəyik. Ricardo topun arxasında da ötürməsini verir, başla zərbə. Əsədi, Reza Əsədi istənilən kimi alınmadı. Qayedi irəliləməyə çalışır, Məhəmməd Hüseyni izləyir onu. Qayedi gözəl keçir, zərbəsi isə istənilən kimi alınmır. Hərəkətlər yaxşı idi, zərbə o deyildi. Zərbə və Məhəmməd Rəza Əxbəri gözəl bir qurtarışla yadda qalmağı bacarır. Gözəl bir zərbə və gözəl bir qurtarış izlədik. Məhəmməd Rəza Əxbəri komandamızı qoldan xilas edir. Abbasi qarşısında Yanga var, Abbasi ötürməsini verir Əsədidən müdaxilə. Toxunuş etsə də istənilən kimi alınmadı. Müdaxilə gəlir və sol cinahda Peyman Babayıya düşür top. Peyman Babayının zərbəsi və Əxbər gözəl qurtarışla yenidən yadda qalır. Divardı sanki qapını toxunulmaq, saxlamaq var. Qəmbəri cərmə meydançasına girir, sol atdı, zərbəsini indirir, lakin qüvvətsiz və qeyri-dəyi qalınır. Ötürmə Qəmbəriyə, Qəmbəri təkrar, Ricardo, Ricardonun zərbəsi. Hüseyni, Sayet Hüseyni bu səfər keçilməz sədd olur. Və hakim final fitini səsləndirir. Traktor komandamız aktivinə 3 qalı yazmağı bacarır. İstiqlal timini Qəmbərinin dubuli ilə 2-0 hesabı ilə traktor komandamız əli boş yola salmağı bacarır. Bəli, Qəmbərinin təkrar